Biz əslində difai hərəkatının difai təşkilatının biz varisləriyik və onların övladlarıyıq, onun nəticələriyik. Ona görə də biz milli dəyərlərimizi və dövlətçiliyimizi fəaliyyətimizlə, yaradıcılığımızla qoruyub saxlaya bilirik. Və bu zəruri bir məsələdir. Hər bir xalqın, hər bir dövlətin ayaqda saxlayan onun təbii ki, əqli mülkiyyətidir. Və alimləridir, professorlardır, müəllimləridir. Və bu olmasa, təhsilli insanlar olmasa, dövlətimiz və millətimiz ayaqda qala bilməz. Ona görə də o insanlara görə narahat olmayın. O insanlar heç vaxt bizim taleyimiz deyil, bizim vəziyyətimizlə maraqlanmayıblar. Və hər zaman bizim taleyimizə biganə qalıblar. Və onlar keçirdikləri aksiyalarda səsləndirdiyi şüarların 99% bugün dövlətimiz tərəfindən icra olunur, həyata keçirilir və qarşısı alınır, problemlərin qarşısı alınır. Amma o insanlar hər zaman aksiyalarla yadda qalırlar, aksiyalarda şüarlarla yadda qalırlar və ona görə də o insanlar azlıq təşkil edirlər və o insanlar hər zaman cəmiyyət qarşısında, gənclər qarşısında baş aşağıdırlar və ona görə də onlar həmişə yetimçilik psixologiyasından çıxa bilmirlər. Ona görə ki, onlar savadları yoxdur, dünya görüşləri yoxdur və təhsilə yatıracağı maliyyə imkanları yoxdur. Çünki maliyyə imkanları olması üçün zəruri olan şey təbii ki, ideyadır. İdeya və təbii ki, dünya görüşüdür. Əgər ideya və dünya görüşü yoxdursa, o insanlar necə maliyyə qazana bilərlər, necə ailələrini dolandıra bilərlər. Ona görə də mən hər birinizə xahiş edirəm və arzum budur ki, istənilən peşə sahibi olursunuz olun, istənilən ixtisas sahibi olursunuz olun, hər zaman öz sahənizi peşəkar olun, hər zaman intellektual fəaliyyətinizdən qorxmayın və hər zaman cəsarətli olun. Və mən düşünürəm ki, yeni nəsil yetişir və yeni nəsil artıq müasir standartlara və müasir Avropa standartlarına cavab verəcək bir təfəkkürlə yetişir. Bu çox sevindirici haldır və həqiqətən Azərbaycan 100 il öncəki bir inkişaf yoluna gəlir çatır. Və inanırıq ki, 23 ay yaşayan cümhuriyyətimiz əbədiyən yaşayacaq və ərazi bütövlüyümüzün bərpasından sonra Azərbaycan özünün yeni bir inkişaf konsepsiyasını hazırlayacaq, yeni bir inkişaf prosesində iştirak edəcək, xüsusilə gənclərimiz bu prosesdə iştirak edəcək. Ona görə narahat olmasınlar və biz narahat deyilik o cür savadsız insanlara, qeyri-peşəkar insanlara. Biz ona görə narahatıq ki, Azərbaycan xalqının gələcək taleyi necə olacaq, gələcəyi necə olacaq. Bu haqda düşünürük və gecə gündüz bu haqda fikirləşirik. O insanlar isə heç bir zaman o barədə fikirləşmirlər. Onlar həmişə keçmiş haqqında fikirləşirlər. Keçmişdəki çatışmazlıqlar haqqında düşünürlər. Bu düşünməkdə davam eləsinlər. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Atamız var olsun. Tanrı ordumuzu qorusun, dövlətimizi qorusun. Sağ olun.